Narkotik tərkibli bitkiləri yetişdirən şəxs saxlanılıb. Abşeronun Qobustan kəndində Niyazi Məhərrəmovun yaşadığı evin həyətində istixanada narkotik tərkibli çətənək yollarını əkdiyi barədə əməliyyat məlumatı daxil olub və həmin ünvan dərhal nəzarətə götürülüb. Əməliyyat nəticəsində Niyazi Məhərrəmov iş başında, yəni çətənək yollarına qulluq edən zaman saxlanılıb. İstixanaya baxış zamanı ümumi çəkisi 14 kilogram olan 18 ədəd çətənə bitkisi və həyətdə yerləşən yarım tikilidən 2 kilogramdan çox qurudulmuş marihuana aşkarlanaraq götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olduğuna etiraf edib və Niyazi Məhərrəmov barəsində cinayət işi başlanılıb və o təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Yaşayış yerinin ərazisində mən yüngül bir balaca istixanam. Bu torpağın içində çətənək yollarının tumları da olub və bitdi. Bitdi və mən də onlara qulluq elədim. Bir hissəsin qırıb karopkalara yığdım. O biri hissələri qalmış vəziyyətdə polis işçiləri gəlib aşkarladılar.